Gümüş Fahim ve bir alkışlarınız gelsin ve Uğur Ensemble'ine hoş geldiniz dostlar. Çok teşekkür ederiz. Necəsən? Ha, hərdən gəl verilişə. Yaxşı? Deyəsən toylar çoxdur. Cəmaat toy tapmır sən maşallah maşallah. Deyim bizim abu havamız diye hamısı mənim ayağımın ruzusudur düşərli. Çok teşekkür ederim dostlar, bizim değerli dostlarımız, değerli sənətkarlardır. Her vaxtınız xeyir olsun mənim əzizlərim. Necəsiniz? Ay, o dəqiqə güldülər, o dəqiqə xoş oldu. Teşekkür ederim her birinizə. Çok teşekkür ederim. Ne yaxşı ki varsınız, ne yaxşı ki bizimle bərabərsiniz, ne yaxşı ki her gün sizden o pozitiv o enerjini alıp ekran karşısında eləşən tamaşaçılarımı ötürə bilirəm. Her birinize güzel gün arzuluyoruz. Çok güzel, hoş, əhval ruhiyyeli bir gece yaşayacağız bugün de. Bizimle beraber istirahatını başlayan 7 canlıya keyfini kökleyen herkes mütləq ki güzel abu hava alacaksınız bizden ve eminim ki bugün çoxdan da görmediğiniz, çoxdan da maraqlı söhbətini, ifalarını eşitmediğiniz müğənni dostlarımızı, sənətçilərimizi görəcəksiniz. Elə sizi intizarda saxlamayım. İlk qonağımızı dəvət edək, qəşək-qəşək mahnısını dinləyək, onu tutaq sual ateşinə eləyək. Çünki biz 7 canlıyıq. Bəli, alqışlarınız gəlsin. Çox dəyərli dostum. Bilmirəm neçə ildir görmürəm onu düzü, amma həqiqətən yol yoldaşı olmuşuq, dost olmuşuq. Çox gözəl ailəsi var. Özü çox dəyərli insandır. İnsanın keyfiyyəti, öz mənəvi dəyərləri çox önəmlidir mənim üçün. Ona görə də alqışlarınızı istəyəcəm. Aslan Hüseynov üçün. Bəli, qonağımız Aslandır. Xoş gəlmisən Aslan.
моем коне. Ему просигналит, спешу я при встрече, и путь уступает он мне. Накинул товарищ мой куртку на плечи, скачет на быстром коне. Ему просигналит, спешу я при встрече, и путь уступает он мне. Bu ne enerjiydi, hə? Verilişi belə başlayarlar. Bunun sonrasını nə edəcəksən sən? Necə yığıb yığışdıracaq? İnşallah arxası gəlir hələ. Hamısı da pozitiv müğənnilərdir. Hamısı belə gəlir. Hamısı. Vay onda bizim halımıza. Xoş gəlmişsən. Çox uzun müddətdən sonra səni görmək o qədər xoş oldu ki. İnanırsan ki, imkan olmadı heç proqram əvvəli mən də bu sözü deyəm. Doğrudan da bizi çox günlər bağlayıb, verilişlər, proqramlar, neçə proqramlar dəyişdi. Sən aparıcı idim və hər bir proqramda mən mütləq qonaq var idim. Hətta yol yoldaşı da oldu, uzaq Ərəb Əmirliyinə getmişdi və orada da doğrudan da yolda yol yoldaşı olanda insanın iç üzü çox görür. Və Vüsalə, nə bilim, valla tanıyan tanır Vüsalə, ehtiyac yoxdur yəqin ki tərifləmək. Vüsalənin nəyi var? Hər şey üzdədir, üzdə valla. Kaş ki hamının üzü İkinin aynası olardı. Bəli, bu çox önəmlidir. Ən önəmlisi budur. Tərifləmə sonra elə bilirlər ki, özüm tapışırmışam ki. Maşallah, maşallah, nəyi demək istəyirəm? Ay aslan, elə bil qəlibdəsən, bala, elə bil naftalinə qoyublar səni. Bu nədir, nə yeyirsən, nə içirsən? Bir sirrini bizə də de, ona bax, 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 hamısı gözlər açdılar ki, aha aslan deyəcək, gedib eləyəcəyik. Valla bilirsiniz, mənim rəhmətli nənəm hər zaman deyirəm bu sözü, Allah rəhmətli. Çox cavan rəhmətə gedib, zarafat yanı deyirdim. Amma doğrudan da elə bir insan cavan gedir. 102 yaşında rəhmətə gedmişdir. Maşallah! Yəni... Sizin nəsil hamısı belədir, ayaqla. Belədir, bəli. Nənələrim çox yaşayıblar və o yaşa qədər ayaq üstə idi. Yəni nə ağrılar, nə dərmanlar, heç bir şey qəbul eləmirdi. Sən Allah bilirsən, nə yeyib içirdi? Çay içmirdi, ət yemirdi. Qara çay içmirdi. Qara çay içmirdi. Tezdən durudu buz kimi su, nə bilim, qatıq, süzmələr, belə şeylər yeyir. Düzdür, yox, valla mən elə şey inanmıram. Elə insan var ki, elə qatıq süzmə yeyir, amma elə xəstədir ki, xəstədir. Yox, o ondan deyil məncə. O Allahın hər bir insana verdiyi iç, necə deyək, təbiətidir. Bəli, qismət. Və mən də şükür Allaha oxşamışam ona. Özə mənə deyirlər, afərimə oxşayan. Adı afərindir. Ay, nə güzəl adı var imiş. Afərin. Əgər nənə 102 yaşında rəhmətə gedibsə, aslanı bir 48-50-dən götürsək var da elə, hə? Oralarda var. Var, var. Götürsək, bundan sonra bir 52 il defirlərdə görəcək sizi inşallah. Və növbəti qonağımızı bugünün çox gözəl xanım qonağını dəvət edəcəm sevə-sevə. Onunla da dostluğumuz, belə münasibətimiz, gözəl rəftarımız illərə gedib çıxır. Həqiqətən də hər zaman gülür, hər zaman pozitivdir. Həyatında əslində çox sınaqlar, çox keşməkeşli yollar olub. Amma buna baxmayaraq bir qadın gülə bilirsə, həqiqətən də o qadına halal demək lazımdır. O qadın güclü qadındır. Alqışlarınızla Mənzurə Musayeva gələcək. Çox təşəkkür edirik. Hər kəsi salamlayıram. Harada eləşim? Burada, orada. Bura sənin yerindir. Hərdən olur. Onda biz yerimizi tanıyan da burada eləşək. Axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Vüsalə xanım, ansamblı, bu gözəl ansamblı salamlayıram. Sizləri salamlayıram. Sizin verilişinizə uzun ömür arzulayıram. Hər zaman baxılasız, seviləsiz. Çox təşəkkür edirik. Xoş gəlmişsiniz. Sağ olun. Çoxdandır sizi də görmürdüm. Bax, nə gözəl. Çağırın gələk də. Yerinə düşdürə təzə başlamışıq da bir imkan verib bismillah eləyə. Mən heç nə deməmişəm. Yox, biz dəvət edirik və başqa dostlarımız da, başqa sənətkarlar, müğənnilər də bizdən inciməsinlər. Çünki düşünün, maşallah, maşallah, günü-gündən müğənni çıxır və biz heç kimi unutmuruq əslində. Hamını günlə bölürük. Hərəyə bir yer. Məncə yaxşıdır. Və Mənzurə xanımla da bugün gözəl söhbətimiz olacaq. Bəlkə də heç yerdə danışmadıqlarını danışacaq. Bəlkə yox, yəni danışacaq. Hə, Mənzurə? Danışım da. Maşallah, bilirəm ki, ürəkli xanımı belə. Sözü də sözdür ya. Boynuna qoyaq. Sözü də sözdür ya, deyir. Nə desəz baş üstə. Can, çox sağ olasın.
bir də xoş gəlmişsiniz və növbəti qonağımızı da dəvət eləyək. Onu da əslində bir xeyli vaxtı heç başqa efirlərdə də görmürəm. Düşündük ki, gəlsin 7 canlıya, həm o özü ilə pozitivliyini gətirsin, həm də eyni zamanda maraqlı söhbətlərinin şahidi olaq. Deyərdim ki, dünyanın hər yerindən xəbər verən. Bəli, çünki bu adam bir yerdə durmur. Maşallah, gəzir, elə ki, adama çatır, onda da deyir ki, ay, aram ağrıyır, ay, buram ağrıyır. Valla, yox idim, valla, getmişdim. Maşallah, maşallah, tək ki toy olsun, bol olsun. Ay, bo, İbrahim Borçalı gələcək. Alqışlar. Yenə patlatmaq istəyirsən. Xoş gəldin. Əlbəttə ki. Səli xanım, çox şad oldum. Siz illər boyu, necə deyim, verişləriniz olub və bu verilişdə sizə tip yaraşdı. O türklərin. O mahnında mən zarafanla Mənzurə xanım da aslan deşidifdi. Yəni istədim deyəm, məni sevsən qadan alaram. Sənə bir dənə maşın alaram. Bu mahnı belə desəm. Zamanı üçün belə demək istəyirmiş. Amma sonra gördüm söz gələr. Daha demədim qorxumdan. Biraz sözdən qorxuram söz gələr. Onu ki dedim var ha. Bitti. Kitab bağlandı. Əslində o bir kitab açılır yəni. Onu demək istəyirmiş. O bir kitab açılır amma mən istəmədim. Nə bağlansın, nə açılsın. İbo, bu mahnını da özün yazdın. Bəli, bəli. Bəli, sözüm, müsik özümün. Əyləş söhbət eləyək belə. Ev demirəm, amma ki, dediyəm üzə. Ya oxudu o mahnını, ya da belə açıqlama verdi. Yox, yəni onu... Fərdən neynir? Burdan söz atır ki. Bəli. Yəni, ay qız. Bəli. Ay qız, yəni maşın alan döyləm. Maşın olmasa da masa ala bilərəm. İnan ki, döyləm. Bundan maşın alar
alara. Adam dolanı alara para. Ve İbo neyi söylemek istedim? Elə söz düşmüşkən çox dəyərli dostumuzdur. İbrahim həqiqətən hörmət elədiyimiz dostumuzdur. Çünki özü qazanıb bu hörməti də. Aslan, son dövrlər, yəni artıq bu 2-3 ildir ki, gənc müğənnilər, yeni ifaçılığa başlayanlar və yaxud da olsun elə biraz görürlər ki, hə, solunluq var, biraz sakitlikdir, nə isə etmək üçün üst tutular Türkiyəyə yox, biraz asan seçim Özbəkistan olur. Gedirlər Özbəkistana oxumaq üçün və ya kimsə tapırlar oradan sənəti olan, tanınan və yaxud da bir damcı orada tanınan. Bununla Azərbaycan şovbiznesinə, Azərbaycan deyərdikdə belə sənət müsəvvisində nəyəsə yenilik gətirmək istəyirlər. Amma Aslan illər öncə orada hər şeyi atdı, buraxdı və gəldi Azərbaycana. Amma heç vaxtda istəyin olmadı ki, ora gedəsən, oradan nə eləsə tanınasan, oradan nə eləsə özünü təqdim edəsən. Niyə bəs? Çox sağ ol. İnansız indiyə qədər bu sualı heç mənə verməyiblər, amma çox doğrudan da maraqlı sualdır. Mən Azərbaycana gələndə ilk dəfə, hətta mənə deyirlər ki, sən biraz atma ritimları oxuyursun. O vaxtda atma işi yox idi Azərbaycanda, 19 ildir də, belə deyək. Atma ritmindən gəlmişsən, deyir, o özbək ritmidir. Amma bu günləri Azərbaycan ifaçılarının 90-dan bəlkə çox faizin hamısının repertuarında o atma ritim var. Deməli, ilk bunu deyək də, novator mən olmuşam, mən gəlmişim. Və o vaxtı baş musiqi redaktor mənə dedi ki, adını çəkmək istəmirəm, dedi ki, həyatı boyu tutmayacaq da bu janr. Amma böyük sənətkarımız Brilliant xanım Dadaşova, o vaxtı Brilliant xanımı görmək qeyri-müş mümkün deyil idi. Allah can sağlıq. Və mən kasetimi salamlayıram buradan, mənim əziz dostum bağlı. Çox vaxt bizimlə ünsiyyətdə olur, həqiqətən də çox sevdiyim, çox dəyər verdiyim böyük sənətkarımızdır. Bəli. Allah ona can sağlığı versin. Və mən o vaxtı kasetimi gətirdim və evdə axranına verdim. Dedim ki, bunu Brilliant xanıma çatdırasın. Deyəriz ki, gənc bir ifaçıdır Orta Asiyadan. Əslində, Orta Asiyada mən tanınmış ifaçıydım. Onluğdaydım orada. Bu, indi maşallah, internet elədik, hər şeyi öyrənmək olar. Toxunmamazlıq sənətə qədər məndə var idi orada, Qırqıstan Respublikasının maşını, sənətlərimi yoxlamağa icazı yox idi. İbrahim bilir, İbrahim mənim evimin içidir və mən onları hər bir şeyi buraxıb Azərbaycana gəldim. Çünki mənim, bilirsiniz, nə qədər də oxusam orada Azərbaycanda, nə qədər də alqışlasalar, nə qədər də mənə oynasaydılar orada, nə qədər də onluqda izlənsəydilər, haradasa mənim də gücüm var idi ki, mən o onluqdan çıxmırdım. Yəni, sir deyil də, bugün Azərbaycanda elə onluqlar var ki, bir də görsən ki, müğənni ümumiyyətlə onluqda yoxdur. Aparıcı birinci yerdə oxuyan aparıcıdır, ikinci yerdə aparıcı rəqqasda oxuyan, üçüncü nə bilim nədir, nədir, müğənni ümumiyyətlə yoxdur onluq. Və orada da elə bir şeylər var idi. Amma oradan bura gələndə və Brilliant xanım qulaq astı, mən heç inanmırdım ki, özü zəng eləyəcək və özü zəng eləyəcək dedi ki, siz orada yaşamışsınız, biraz ləhkəniz var orada, durun gəlin bura. Gəldim və evlərində sintezatoru var idi, elektron sintezatoru. Onunla oxuduq, ifa elədi oxuduq. Dedi ki, sən tutuzduracaqsan Azərbaycan, mən sənə bunu deyirəm. Deyirəm, amma mənə dedilər ki, yəni qayıt dalı, qayıt geri alınmayacaq işdə. Deyirəm, mən sənə deyirəm ki, heç ərədə qayıtma işdə üzərində. Elə də qaldım. Qapıdan qovurdular, pəncərədən girirdim, pəncərədən qovurdular, qapıdan girirdim. Sözümüzün əsas məqsədi, əsas canı qaldı. Əsas məqsədi də ay sağ olub. Bax, bu Özbəkistana gedən yeni nəsil, cavan müğənnilər, gedirlər nə isə eləmək istəyir, onlara sözün nədir? Sən oradan gəlmişsən, oranın abu havasını bilirsən, yəni buna cavab ver əsas bizə. Çox sevdiyim bir ölkədir, ən sevdiyim belə deyək, Türkiyədə və Özbəkistanda çox sevdiyim ölkələr. Tarixi, mədəniyyəti, gözəlliyi, insanları. Salam, mən həmişə demişəm ki, onların salam verməkləri də fərqlidir. Onlar salam verəndə, üzbəüz gələndə baxırlar ki, sən baxırsan insana, heç tanımlar, görür ki, sən baxırsan. Əlini qoyur ürəyinə, belə Assalamu aleykum. Bizdə bəzi vaxtı, məsələn, salam verəndə baxırsa, deyə salam mələkim, baxır sənə bir balaca süzür başlara. Əlik salam desə, əlik salam. Yox, salamı necə verim? Hansı formada verim fikirləşirlər? Və bizim gənc ifaçılar ora getməyi mən dəstəkləyirəm. Bizimkilər getsin ora, onlar gəlsin bura. Və bu olmalıdır da. Və nəyi söyləmək istəyirəm, Asan? Düz eləyirlər. Bu vaxta qədər bizim müğənnilərimizin ora gedib ifa etdiyi sənət adamları orada o
doğrudan da burada təqdim olunan səviyyədə hörmətlədilərmi? Yəni, çox mu tanınan insanlardır? Mən sizə bir şey deyim de. Özbəklər yeganə bir millətdir bəlkə Azərbaycanı o qədər sevir ki, hər bir gənc ifaçımızı tanıyırlar. Hər bir gənc ifaçı. Hətta onların, məsələn, 6-8 mahnı qulağısında heç bizim mahnı deyil, ha. Əgər bu mahnı şirindir, əgər bunlara xoş gəlir, deyir ki, Azərbaycan. Deməli, Azərbaycan mahnısıdır, hə. Bunlar o qədər. Zeynəb xanımın o vaxtı konsertləri, o vaxt Sovet ölkəsində ən böyük zallardan biri Gülüstan Sarayıdır Taşkənddə. 7800 yəni tamaşaçı vardı. Sovet, elə bir şey, Moskva idi, Taşkənd idi, səhv eləmirəmsə. 8000-dən çoxdur. Və 12000 var zal Drujba Narodov, səhv eləmirəmsə. Və yəni orada yer yox idi. 3 gündə Albada Zeynəb xanımın konsertləri. Zeynəb xanım hiç bütün dünya sevirdi o sözdə. Yox, indi də niyə? İndi gənc də olsa, məsələn, gedib də Üzeyir də gedib ora qarşılayıblar. Maşallah, o da aşağıda. Hə, yəni ki bizi sevirlər onlar. Bunu demək istəyirəm ki, bizi sevirlər. Arada kaş olmayaydı sana bahşettiğim karanfil güller benim yüreğim tek kaş solmayaydı Aslan, hoşum geldi bu mahnıda. Bu mahnı, deyim ki, bu mahnısıdır. Göz kabağı gelsin. Gözel dostum, sevilen ifaçı. İlk defa okudum, adını çekmedim. Zengele diyordum, ne olur, benim adımı deyende, ağı ben eziye çekmişim. Sözler demedimdi, musiki demedimdi. Elbette biraz musikinin formasını değişmişim, xeylem bile de. Ama musiki, sözler, güzel ifaçımız Əlikrəm Bayramova aiddir. Bəli. Salamlarıq Əlikrəm qardaşımıza. Ay, nə gözəl. Doğrudan çox hoşum gəldi. Maşallah. Bəli, bəli. Fərqli bir... Ay, Əlikrəm, özün belə mahnılar yazsa, bəni özün oxumursan, qardaş qırmanım. Oxuyub, özü oxuyub. Mən bunu Qırğızstanda hələ eşitmişdim.
o vaxtı. Biraz tamamilə başqa bir formada oxumuşdu. Bunu başqa bir biraz çıxıdı çıxıdı oxuyub yəqin. Yox, çıxıdı çıxıdı yox. Liriki biraz fərqli ritmdə oxumuşdu. Bunu da məndə tamamilə başqa. Amma bir söz deyim. Əli Kiram çox gözəl və çox yüksək diapazona sahib bir müğənnidir. Səs çox şirin səsi var. Yəni bəzən bəlkə də mən hər dəfə deyirəm bizdən böyükdür. Düzdür, Allah can sağ eləsin, amma çox dəyərli dostumuzdur. Bəlkə də o sahədə inkişaf etdirsəydi özünü, çox-çox vokal ifaçılarından gözəl oxuyardı. Bəli, vokalı güclüdür, bəli. Həqiqətən çox güclüdür vokalı. Bəli, o səs, o imkanlar var onda. Allah kəssin, toya möhtac olub hamı ona görə. Buyur Aslan, təşəkkür edirik. Sağ olun. Və Mənzurə xama sualım var. Görürəm darıxır, oturub orada öz boyun baxısı ilə oynayır. Ay Mənzurə, bu gözəlliklə deyirəm nənə olmursan, ay bacı. Olarıq da inşallah. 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 Gözləyirəm. Namizədsiz. Həsrətlə gözləyirəm. Mələm yox, indi olar inşallah. İnşallah. İnşallah olacaq. Allah qismət eləsin. Həqiqətən Mənzurə xamın bilirik də çox dəyərli balası. Təbii ki, niyə də olmasın ki, o da o arzunu, o istəyi yaşasın. Amma bir şey demək istəyirəm. Maşallah, maşallah, hər zaman baxımlısan. O əvvəllər çox qınadılar Mənzurəni ki, dəyiş, onu elə, bunu elə. İndi Mənzurəni bugün görsən, bir aydan sonra görəndə tanımırsan. O qədər başlayıb, belə birdən-birə başladı ki, daha nə istəyirsiniz, dəyişməmi istəyirsiniz, indi alın, dəyişirəm. Eşitmişəm ki, bu yaxınlarda yenə gedirsən, qız. Nə bizdir ara? Qorxuram. Ora gedirəm, ara gedirəm. Estağfurullah, Allah eləməsin. Valla onu bilmirəm kimlərsə danışır, kimlərsə yazır. Onu mən özüm şoka düşürəm. Haradasa yəni hansı bir verilişlə gedib bir Türkiyədə, yəni onun əvvəlinə baxmırlar ki, əvvəl necə olub, yatmışam, yuxu görmüşəm, güya ki, ərə gedirəm, nəsə. Bunu elə ortasından baxırlar, hamı deyir ki, Mənzurə ərə gedir, yazırlar ki, Mənzurə ərə gedir. Valla nə deyim, o klip idi, yoxsa nə idi? Klip deyildi, sadəcə nəsə bir şey düzəltmişdi. Özünü eləyirsən, cəmatın dilinə söz salırsan, bir, ikincisi də ki... Mən elə bilirəm, ümumiyyətlə, veriliş elə bir veriliş idi. Siz zahurdan soruş. Aha, yox, indi bir söz deyim də. Burada deyirlər ki, karın könlündəki. Valla mənim inanırsan, Vüsalim, mənim heç vaxt könlümdə elə bir şey olub. Ay, bacı, mən başqa sual vermişdim, sən ərə getməyə özünü açdın. Yaxşı, onda başqa sualımı verir. Hə, mən eşitmişəm ki, sən gedirsən düzəltməyə yenə haramısan. Mən yazdım, mən haramı düzəltmişəm indiyənə qədər. Bir dənə burnum üç dəfə əməliyyat olub. Dodaq doldurmamışam, üz doldurmamışam, botuks eləmək, heç nə eləməmişəm mən. Mən xəstəliyinə... Mənzurə, 10 dənə əməliyyat boynunda. Xəstəliyinə nə olsun? 10 dənə deyirlər. Heç kimə dərd verməz. İndi mən xəstələnmişəm, əməliyyat olmuşam. Amma estetik deyirəm, onlar heç olar hamımızda var. Yox, yox, yox. Estetiklə əməliyyat, o bir şey əməliyyat 10 dəfə olmuşam. Onun üçün çıx burnuma, bu qalanı xəstəliyinə bağlı olmuşam. Sən nə bu burnu üç dəfə verdin ki? Nə? Alın burda, nəsə, nə bilim, o həkimlərə demək deyirlər, bu yaxşıdır, buna gedirik. Deyir, bu yaxşıdır, buna gedirik. Özüm dayı, neyin deyim? Onu da bir dənə də alın. Bu da ki, yox, nəfəs almaq da mümkün deyil. Gərək bir burun normal işləsin də. Ay, Aslan, oyunun olsun deyil, burun da bir dəldir də. O həkim biraz kəsir, bu həkim biraz kəsir, yine qalmalı burunda. Yox, kəsmək yoxdur. Gözləyə yapışdıranlar da var indi belə. Var, təzə bir şeydir. Var, xəbərin yoxdur. Biz davam edirik. Sualım olacaq Mənzurə xanımam. Niyə? Niyə? Sən sual verin. Mənim bir de növbə İbo oldu. Yox, bizdə növbə ilə deyir ki, mən də gəldi deyirəm. Biz yazılı işləmirik bəziləri kimi. Ay, Mənzurə. Yəni. Mənzurə, eşitmişəm ki, canım. Eşitim, ay Allah. Mənim eşitən tərəfim yaxşıdır, maşallah. Ona görə də eşitdiyimi deyirəm. Yuxardakı niyə yaxşı eşitən? Yox, valla. Zahar eşitdin də Mənzurə nə dedin? Bas sözü çıxardan da odur, sualı verən də odur. Yox, yox, ondan gəlməyir. Bu mənim eşitdiyimdir. Eşitmişəm ki, keçmiş həyat yoldaşın, hansı ki, xeyli müddətdir yad adamsız. Yaman səndən barışmaq istəyir. Nuxur səni axtarır ki, Mənzurə ilə barışdırım məni. Onlar da ola bilsin peşman olub, amma ki, sonraki peşmançılıq fayda verməz. Heç mi bağışlamazsan Mənzurə? Yox, yox, heç. Çünki o bu cürə
zərin qədrini bilməyib. Mən bir sizə elə Mənzurəni istəyirəm tərifləyəm. Halaldır sənə. Mənzurə doğrudan neçə ildir mən Mənzurəni tanıram. Valla, mən eşitməmişəm ki, bu insan özü harasa qalmaqala özünü atsın və xud özü yaratsın o qalmaqalı. Doğrudan yəqin hamı məndən razı olar, eləmi? Doğrudan elədir, fəq. Amma bəziləri altdan-altdan nəsə eləyir. Bu qız da yoxdur da bu. Yəqin, ya o, necə deyək, show biznesdə gərək ola bəlkə də mənə belə gəlir. Amma yoxdur. Bu necə var həyatda? Qarışmır əslində. Yox, söhbət ondan getmir. Sadəcə olaraq, biraz görəndə ki, insan gündəmə gəlmək istəyir, nəsə yeniliyi eləyir. Başlayırlar o dəqiqə, söz gəzir bu arada. Var insanlarda, yaxşı da olsa danışırlar, pis də olsa danışırlar. Elə bilirlər ki, bu ağız verilibsə, bu elə dayanmamalıdır. Bu arada dayanmalıdır. Kim deyib ki, dayanmasın? Mənzurə, bir şey demək istəyirəm. Bəlkə yoldaşın düşünür ki, Mənzurə artıq maşallah, maşallah Mənzurədir, evi, eşi, malı, pulu. Eşmişəm, belə qəşək bir biznesin var imiş, imkan verir, deyim cəmat eşsin, sonra sən yox deyərsən. Qəşək bir biznesin var imiş, qaz vurub qazan doldursa, maşallah, maşallah, özünə, sağlığına qismət olsun. Amma biznes birdən-birə çöküb, nə məsələdir? Onlar köhnə söhbətdir, o çökənlər, o heç... Yeni bizneslərdən danışqinən, onlar elə bir şeydir. Mən 15 yaşından toya gedirəm. Bilirəm. Mən o pulu o dövrdə də qazanmışam. O var idi. Mən yoldaşımdan ayrılandı, mənim 3 dənə maqazinim var idi. Maşallah. 3 dənə. Bəs niyə bu belə ağılsız oldu? O mənə qalmadı da, yəni o başqa insanların adındaymış. Hamısı qaldı. Mən elə bir ki, yoldaşımdan ayrılandan sonra bütün hər şeyim getdi. Mən sonra təzədəndən özümə... Yəni ki, o necə deyirlər, bina qurdum. Mən yenə də heyfislənmirəm. O qadınlar sevirəm elə. O deyir, suya gələn arxa su bir də gələr. O önəmlidir ki... Mənim əlimdən hər şeyim çıxmışdı, amma yenə Allah Teala onu mənə bəxş elədi. Ona görə belə əziz, sən də qız. Bilmirsən bəz. Ona görə. Deyirlər, ay Allah, bunu nə qədər salırıq, bu qalxır, niyə görəsən? Mən bircə Allahımdan razıyam ki, yəni Allah... Mən heç o qədər də bir iş görməmişəm, amma Allahım mənə hər şeyi bəxş edib. Eşitmişəm, Sumqayıtda da təzə gözəllik salonum var. Bəli, açmışam, yeni gözəllik salonu açmışam. Deyir, bəlkə onun görə barışır, kişinin gözəllik salonuna nə aidiyyatı? Yox, puluna aidiyyatı ola bilər, amma özün orada hazırlaşırsan, orada bəzənirsən. Orada bəzənirəm, bəzənəndə orada bəzənirəm, ora gev çatmayanda burada bəzənirəm. İndi əsas odur ki, var. İndi sən Bakıda yaşırsan, yoxsa Mən Bakıda yaşayırım. Bakıda yaşayırsınız. Onu çox, Sahilə xanım. Aycan. Verən də Allah, dalan da Allah. Tapdığına sevinmə, itirdiyinə də yanma. Yəni, Mənzurən də biz 20 ildir elə bu kaset dövründən dostluq. Necə görmüşəm elədir, ürəyi təmizdir, ona görə Allah verir. Hə, ay, bu deyirlər ki, İbrahimin maşallah, maşallah sağlığına qismət pulunu balta kəsmir. Yəqin o balta küt olub. Amma İbrahim niyə krip çəkdirmir? Onda Rusiyada obyekti batıb, deyir ki, əvvəl 5000 dollara verirdim arendiyə, indi 1000 dollara verə bilmirək. Yaxşı, iqtisadi verişəsəcəm, onda gəlib bundan danışarsınız, amma deyir, görüm, rejissorlar deyir ki, başa düşmə, İbrahim Azərbaycan rejissorlarını bəyənmir ki, bəyəm, başqa bizdən 100 gedib kimi tapacaq, çəkdirəcək. Yox, bizim rejissorlarımız, rejissorlarımız inciyə bilməz, mən gedib əgər nəsə Gürcistanda, Türkiyədə, Rusiyada klip çəksəm, onda inciyə bilərlər. Mən biraz son illəri həmə klipə çox önəm vermədim. Bizim xalq artistimiz Nəmədin Musayev ilə çox yollaşdıq eləmişik. Elə Aslanla da Mənzurə xanımla çox yollaşdıq eləmişik. Yəni, o deyir ki, Borçalı, mənim indi nə kimi klipim olub? Yəni, mahnı tutmalıdır. İndi mən şəxsən, mənim həyatım mahnım tutdu, sonunda da Şəbnəm xanım oxudu. O, mənim həyatım o mahnı. İndi o mahnı klipi yoxdur. İndi o mahnıya mən təzə klip çəkəcəm ki, qoy mahnı insanların qəlbinə yetsin, sonra da klip çəkəcəm. Özün oxuduğuna çəkəcəksən. Bəli, bəli. Bəs Şəbnəm incimiyəcək, mənə verdin, ay İbrahim, mən də dəstək oldum o mahnının tutmağına, indi sən klip çəkdirsək, xeyir olar. Yox, qadınlar, mən mahnımı heç kimə vermirəm, hamıya izin verirəm, dost kimi oxusun, mən satıb pul alsam, deyərdim ki, onu verdim. Pul və yaxud da... Mən davulçu mahnımı Vüsalə xanım, heç kimə verməmişəm. Məndən qabaq toya gedilə, bir də görəm, mən girirəm içəri. Mən mahnımı oxuyub çıxırlar. Toyda onsuz da oxudur. Amma Şəbnəm İbrahimin mahnısı ilə çox gündəmə gəldi. Onsuz da Şəbnəm tanıdan sevilən bir xanım müğənnidir. Amma o mahnı onun üçün çox uğurlu oldu. Özü də deyir, həmişə deyir ki, sən o mənim həyatım mahnıda, o bir dənəm sən mahnıda deyir, mənə çox uğur gətdi. Ümumiyyətcə, mənim ürəyim açıq deyə, əlim düşərlidir. Yəni, hansı sənətçi o zaman Rusiyaya gedibsə, gələn kimi, yəni mən açıq ürəyinə. Valla, orada məndən sənətçi istəyəndə, mən heç vaxt
istəməmişəm. Nə var onu demişəm. Yaxşı da Şəbnəm yaxşı imkanlı qızdı. Maşallah. Allah canı sağ eləsin. Qəşəng hədiyyədən zətin bir şey verdi sənə nəysə. Yox, mahnıyə görə hədiyyə eləmir, amma ki bir nəsə bir toy olanda, bir şey olanda o deyib ki bu sənin uşağın. Jest eləyir ki İbrahim. Toy dağdan istəyirsiz İbrahim. Mən nəinki Mənzurə xanım, nə insansızlar. Mən bir sənətçiyə deyirəm, bəli sən gedə bilərsən, 5 manata bilərsən. Orasən 3-ə get deyir başda İbrahim. O hörməti mən qazanmışam. Yəni mən nə qiymət etsəm ona gedə bilər. Maşallah. Bir də ki sualə bacı mən nə demək istəyirəm? Yəni Rusiyada mən 20 ildir ki gedib gəlirəm. Deyir həmişə insanı geyimlə qarşılayıb ağınla yola salarlar. Sənətçi də adından qarşılayıb onun mənliyinə görə ona dostluq edirlər. Şəxsən çox sağ olun. Şəxsən bu yaxınlarda elə mən sizin verilişdə də çəkmək olar Moskva kimi yerdə məsələn teatr satira, ikinci böyük teatrdır. Oranın direktoru Mamed Ağayev. Çox gözəl insandı. Çox belə bu yaxınlarda mən onu tanış elədim bizim qozluma da işləyən Ramin Qasımovla. Yəni bu insanlar 30 ildir, 40 ildir Moskvada yaşayır. Bir-birinə ünsiyyətə girmirlər. Niyə? Mən bunları bir Kuraqa restoranından yığdım. Bizim Abbas müəllim Naxçıvan hamısını yığdım ora. Bizim polkovnik Qalib müəllim, Moskva şahlığı evinin müdiri hamısını yığdım. Dedim qardaş, dostluq yaradın. Məndə ümumiyyətcə nə olub? Məsələn bu şəhərdən bu şəhərə getmişəm. Burada körpüsən burada sanki. Bir imkanlı bir insandı. O birisi deyir, sən filan kəsin yanına getmişdin, o nətər adamdı. Onun buna qarşı neqativ fikri olsa deyirəm, sən xətrini çox istəyir. Bunlar sizə ona biləcəcək, qoy birlik olsun. Onları bir yerə yığdım, oturub qalxana kimi onlar mənim adımı çəkdilər ki, hətta Mamed Ağayev dedi ki, mən İbrahim yanında utandım ki, 30 ildir bir Moskvada yaşayırıq, bir-birimizə ünsiyyət yoxdur. Niyə? Olmalıdır. Demisən ki, musiqili meyxana oxuyanları belə yaxşı qəbul eləmirəm. Belə barmaq arası baxıram bəzilərin. Yox, mən musiqili meyxana deyəndə heç vaxt var idi. Biz təzə çıxanda mənim həyatımsan, bir dənə sən belənçi borçalı mahnıma deyirdilər ki, atma ritimlə gəlib buna mahnılar. Başa düşsən. Ona görə deyirəm ki, yəni indi bəlkə də deyə də bilərəm ki, bəli, biraz yəni kim nə istəyir onu da oxuyur da, belə olsun da, nə eləyək. Də vaxtı ki, mənə deyiblər, indi mən deyirəm. İndi mən deyirəm. Yox, kim nə istəyir oxusun, yəni biraz... Aslan razı deyir. Mən razı eləm. Və Aslana bir sualım olacaq. Ay Aslan, niyə illər keçir, Aslan Hüseynov ilə eyni qiymətə gedir, belə? Orta qəşək. Niyə? Qorxursan ki, qiyməti qaldırsan? 10 mindən minə düşüncə, elə mində qalmaq yaxşıdır. Az olsun, həmişə olsun. Biri var ki, gələk. Mən əslində, bilirsiniz necə, bizim bir bədii rəhbər vardı Orta Asiyada, məni profesional səhnəyə gətirən Yahudi milləti idi. İndi Kaliningrad şəhərindədir, Dədə Vasya. Deyirdi ki, bir günləri bir qazaq toyuna gəldi. Nə tərsə, onların da ansambli, maşallah, özbəylər ritmində idilər. Super bir çalgı gedir. Bir qazaq oğlan gəldi ki, dedi, Vasya, necə gözəl ansambliniz var? Skolka prositi, rusca, yəni nə qədər istəyirsiniz toya gəlməyə? Dedi, Vasya da belə baxdı, dedi ki, nu, 10 min istəyirik. 10 mində Orta Asiyada o vaxtı heç Nəsibə Abdullayeva getmirdi, o vaxtı əlbəyə. Dedi ki, nə danışırsınız? 10 min istəyirsiniz. Deyir, əşi, biz istəyirik, verən var ki. İndi də həmin məsələ. Efirə bazen bizim üçün 25 min istəyirəm, 30 min istəyirəm. Bu görməmiş birdən görəndə çaşır, qiymətini də itirir, adını da itirir. Əsas odur ki, istədiyini qazana biləsən və qazanırsan da nə gözəl. Ağollaşırıq, vaxtımız az qalıb. Ona görə də istəyirəm ki, bizim qonaqlarımıza da təşəkkürüm bildirəm. Mənzurə, hər zaman canım, belə gözəl ol, belə baxımlı ol. Belə, bax, buradan belə sən istəməyənlərin belə ürəyini çatdan. Ay, mən istəməyən olsun, hə? Və Aslan, əzizim, dəyərli dostumuz, hər zaman şən əhval ruhəli, pozitiv insansan, belə qalmağını istəyirik. Və gözəl mahnılar, gözəl musiqilər gözləyirik səndən hər zaman. Və İbrahimdəki bizim Borçalı elinin gözəl qid oğlu. Buyur İbrahim, səninlə bağlayacaq proqramımızın sonunu. Gəlir, mən səninləyəm. Ay, gözəl. Gözəl bir ifa gələcək İbrahim Borçalıdan mən səslə. Sabah gedər, sağolaşıram. Ömrümü sənə verdim, sən sevdim Tək sevginin dadını sənlə gördüm Məlik məhəbbətimi sənlə böldüm Yetər mənə səni sevmək Yetər mənə, yetər mənə
seninle olmak yeter menen. Ben seninle yem, sen onu bil ki seninle yem. Unutmak istedim, bacarmadım. Sen onu bil ki seninle yem. Ben seninle yem, sen onu bil ki seninle yem. Unutmak istedim, bacarmadım. Sen onu bil ki seninle yem. Sen onu bil ki seninle yem. Olmasan hiç neyin dadı yoktu. Sevip sevilenlerin sayı çoktu. Unutma benim ömrüm bizden yoktu. Yeter bana seni sevmek. Yeter bana, yeter bana. Senin olmak yeter bana. Ben seninle yem. Sen onu bil ki seninle yem. Unutmak istedim, bacarmadım. Sen onu bil ki seninle yem. Ben seninle yem. Sen onu bil ki seninle yem. Unutmak istedim, bacarmadım. Sen onu bil ki seninle yem. Sen onu bil ki seninle yem.